güzel isti su. Həzili görürsünüz da, nə qədər hündürlüyə qalxır. Hələ daş qoyublar, daşın yenə böyüründən qalxır bu qədər. Burada çayı belə vəziyyətə salıblar. Kərtər çayı mənbəyidir, bir qollar, bir neçə qol buradan gedir. Gətirilər burada özləri üçün besitlə çıxıblar. Yanda da ağaçlarla, söylü ağaçlar əkiblər. Besitlə. Və sonra burada böyük bir bunker çıxıblar. Böyük bir bunker tikiblər, suyu buradan götürüb, böyük borudur, böyük boru ilə götürüb aparırlar isti suya. Hə, bura bağırsaqdır, bu bağırsaq ərəsindən götürüb aparırlar isti suya. Burada da elektrik stansiyası tikiblər və güclü də elektrik istehsal ediblər. Oradan da işığı çəkib aparırlar basar keçəri və Kəlbəcərin bir hissəsini veriblər. Hələ hətta deyəsən Ağdərə rayonunun kəndlərinə də aparırlar. Buradan suyun qabağını kəsilmişlər, su dolmuş bu hissiyə. Su dolmuş bu hissiyə, buradan gedib oradan setka da qoyublar, hətta turbanın ağzına. Buradan yığışılmış böyük borulara gedib, dedim istitusiya elektrik stansiyasına güclə işi alıblar.
orada taxtadan gələn yoldur, yol tikintisi gedir. Hələ işləyirlər, ona görə toz qalxır. Mən durduğum ərazi bağırsağın ərazisidir.